İlkxəbər xəbər verir ki, bu il əmək pensiyasında baş verən artımlar pensiyasların sosial müdafiəsinə öz müsbət təsirini göstərəcək. Məlum olduğu kimi, qanunvericiliyə əsasən hər ilin əvvəli əmək pensiyalarının məbləği ölkə üzrə orta aylıq nominal əmək haqqının artırma tempinə uyğun olaraq indeksləşdirilir. Dövlət Statistika Komitəsinin açıqladığı son rəqəmlərdə bu göstəricinin 14.7% olduğu müəyyən edildi. Bundan əlavə, əmək pensiyaları haqqında qanunu ediləcək müvafiq dəyişikliyə əsasən 2023-cü il ərzində ödənilən 200 manat maddi yardımın bu il aylarının sayına bölünərək 16.6 manat həddinə pensiyanın tərkib hissəsi birləşdiriləsi.